Salam, hər vaxtınız xeyir dəyərli izləyicilərimiz. Bu videomuzda sizlərə Şuvalan Park yaxınlığında yerləşən 3 sot torpaq üzərində inşa edilmiş bir mərtəbəli sahəsi 120 kvadrat metr olan bağ evi ilə tanış etmək istərdim. Daxil olarkən sol tərəfdə söhbətgah, mangal və həmən qarşısında filtrli uzunluğu 7, eni isə 3 metr olan hovuz yerləşir. Gəlin birlikdə evin içi ilə tanış olaq. İçəri daxil olarkən ilk öncə qonaq otağı. İçəri daxil olarkən sol tərəfdə mətbəx yerləşir. Mətbəximiz hovuz mənzərəlidir, gördüyünüz kimi. Hovuz göz önündə olduğuna görə analar artıq yemək bişirərkən, mətbəxdə zaman keçirərkən rahatlıqla uşaqlar hovuza daxil ola bilərlər. Evimizdə 3 ədəd yataq otağı mövcuddur və ilk öncə valideyn otağı ilə başlayaq. Valideyn otağına daxil oluruq. İçərisində sanitar qovşağı da mövcuddur. İndi isə daxil olaq ikinci yataq otağımıza. Gördüyünüz kimi bu ikinci yataq otağımızdır. Və sonuncu yataq otağımızdır. Gördüyünüz kimi yataq otaqları hamısı işıqlıdır. Hər birinin özünün pəncərəsi var. Aboylarının rəngi hər birinin açıq rəng seçilib. Burada isə evin ümumi sanitar qovşağı mövcuddur.